O ambulansa qoyan o. O belə qanma bura. Bəli qardaş, apararlar. Bura Azərbaycandır. Azərbaycana xoş gəlmisiniz. Nə ambulans? Ambulans nədir? Yalnız Azərbaycanda avtoqəza keçirmiş, ayağı sınmış, ayağı qırılmış və ağır xəsarət almış, yaralanmış bir vətəndaşı ambulansa deyil, təcili tibbi yardım maşınına deyil, polis maşınına basıb aparırlar. Bizim Azərbaycan polisini söyəndə deyirsiniz, niyə söyürsünüz? Azərbaycan polisinin birinci qanında nə Azərbaycanlı qan axır, nə də ümumiyyətlə insan qan axır. Azərbaycan polisinin qanında it qan axır, yəni Mehriban Əliyeva qan axır. Yəni onun ayağı qırılıbdır orada, o acılar içindədir, hər kimdir, fərqi yoxdur. Bir vətəndaşdır, bir insandır. Ağır avtoqəza keçiribdir. Ağır, bilirsiniz, mən şəxsən keçirmişəm. Avtoqəza keçirmişəm. Onun nə yüngül olsa da bunun nə olduğunu yaxşı bilirəm. Amma Azərbaycan polisinin qanında it qanı daşıyır. Azərbaycan polisini ana doğmayıbdı. Bir dənə it sıçıbdı. O kişinin belindən əmələ gəlməyib. O bir dənə eşşəyin belindən əmələ gəlib. Nə bilim, nəyin belindən əmələ gəlib bilmirəm. Yalnız Azərbaycanda gördüyünüz kimi avtoqəza keçirmiş, ayağı qırılmış, ağrılar içində olan bir vətəndaşı sürüyə-sürüyə polis maşınına qoyub aparırlar. Bilirsiniz niyə görə qoyub aparırlar? Azərbaycan xalqı ona görə ki, polislərin əlinə yaxşı yağlı tükə düşübdür. Aparacaqlar onu, onun dərisini soyacaqlar. Onsuz da avtoqəza keçirmiş, acılar, ağrılar içində olan adamı başlayacaqlar rüşvət qoparmağa. Başa düşürsünüzmü Azərbaycan xalqı? O polislər ona görə ondan rüşvət alacaq ki, onu axşam evində arvadı yox, evində saxladığı qəhbəsi gözləyir. Arvadına həmin o kişidən aldığı rüşvətdən liftçi alacaq ona. O pulla liftçi alacaq. Necə ki, bunların başında duran o nazir Vilayət Eyvazov necə nazir olub? 2003-cü ildə xalqa silah çəkib, ondan sonra da qara telli Ramil Subovun gözünə girib, bir-birləri ilə daldan verək oyunu oynayaraq Vilayət Eyvazov dalını verə-verə gəldi çavuşdan zabit rütbəsi, general rütbəsinə, nazir rütbəsinə qədər gəldi, çıxdı. Bir-birindən petuq oynadılar. Sadıqçı hamamın, Bakılı o Sadıq hamam var. Orada gizli görüşürlərdi. Villa var idi şəhərdə. Orada görüşürlərdi. Vilayət Eyvazovdan qara telli, nədir o? Ramil Subov bir-birlərinə daldan basa-basa, yəqin ki, arvad rolunu Vilayət Eyvazov oynayıbdı. Və gəldi, nazir oldu. Və bu gün də onun it polisləri nə qardı? Xalqa belə divan tuturlar. Azərbaycan xalqı, mən dəfələrlə demişəm, bunun bir çarəsi var. Əgər bugün Azərbaycan polisi səni insan yerinə qoyub, sənlə insan kimi davranmayıb, heyvan kimi bu cür davranırsa, demək sən də bu polislərə qarşı heyvan kimi davranmalısan. Başa düşürsən? Bunun tək bir üsulu var. Üsyan, yenə də üsyan. Üsyana qalxmaq və bu rejimi, bu terror rejimini, qanla hakimiyyətə gələn rejimi üsyan yolundan devirmək. Yoxsa bu polislər hələ sizi çox təhqir eləyəcək. Başa düşürsünüzmü? Və görürsünüz də mənim bu qəhvəni görürsünüz, diktator familiya köynək. Köynəyə görə də yeri gəlmişən Elşad Məmmədova təşəkkür edirəm, hədiyyə verib. Bunu geyinib İsveçrədə gəzəcəm. Azərbaycan xalqı polis vəhşiliyini görürsünüz də, artıq ayağı qırılmış vətəndaşı sürüyə-sürüyə polis maşınına aparır ha. Ambulans çağırmır. Başa düşürsünüzmü? Çağırmır. Heyvan kimi davranır. Çünki İlham Əliyev hakimiyyətinin gözündə siz heyvansınız Azərbaycan xalqı. Heyvandan sizin heç bir fərqiniz yoxdur.